Şərabla bağlı ən qədim tapıntılar Qafqaz regionu ölkələrinə aid olsa da, şərabçılıq Fransada daha geniş yayılıb. Hazırda dünyanın əksər ölkələri şərab istehsalı və ixracı ilə məşğuldur. Azərbaycanda da son illər bu sahədə ciddi işlər görülür. Prezident İlham Əliyevin imzaladığı 2018-2025-ci illər Azərbaycanda şərabçılığın inkişafına dair dövlət proqramı bu sahənin daha da inkişafına zəmin yaradacaq. Üzümçülük və Şərabçılıq Elmi Tədqiqat İnstitutunun direktoru Tariel Pənahov deyir ki, Azərbaycanın şərab məhsulları beynəlxalq tədbirlərdə mükafatlara layiq görülür. Azərbaycan şərablarına dünya bazarında çox böyük diqqət var. Axırıncı dəfə biz Pekində şərabları təqdim eləmişdik. Dünyanın müxtəlif 47 ölkəsindən ora ali mütəxəssis gəlmişdi. Orada bizim şəraplar, demək cəmi 4 şərab təqdim eləmişdik. Onun ikisi qızıl medal aldı, ikisi gümüş medal götürdü. 1500 Avropa şərabının içərisində təqdim olunan 2 Azərbaycan şərabının belə yüksək yerə layiq görülməsi hesab edirəm ki, bu kifayət qədər böyük bir nailiyyətdir. Mütəxəssislər hesab edirlər ki, keyfiyyətli şərab hazırlamaq üçün keyfiyyətli üzüm sortlarının olması da vacibdir. Azərbaycan Şərab İstehsalçıları və İxracatçıları Assosiasiyasının sədri Elçin Mədətov ölkəmizdə hazırlanan şərab məhsullarının ixrac potensialını yüksək qiymətləndirir. 2017-ci ildə Azərbaycan şərab ixracı təqribən 5 milyon şişə olub. Keçən bu ilin müvafiq dövrünə əsasən 60%-ə qədər artım müxtəlif maddələr üzrə, məsələn, konyak, şərab, şərab materialı, konyak spirtinin ixracına dair. Məsələn, bu ilin 6 ayında şərab ixracımız 3,3 milyon şişə olmuşdur. Buna görə gördüyünüz kimi təqribən bir 60%-ə yaxın bizdə müsbət dinamika olub və ümid edirik ki, bu ilin əxrinə qədər həmin rəqəmi biz saxlaya biləcəyik. Azərbaycan şərablarının dünyaya tanıdılması məqsədi ilə bir sıra işlər də görülür. Azərbaycanda ixracın və investisiyaların təşviqi fondundan bildirildi ki, yaxın vaxtlarda Çin və Rusiya kimi böyük ölkələrdə şərab evləri açılacaq. Cari ilin sonuna qədər bir neçə ticarət evlərinin açılışı nəzərdə tutub. Belə ki, Çində, Urumçi şəhərində Azərbaycan şərab evinin açılması, Çində ilin sonuna qədər digər Azərbaycan ticarət evi və Şanxayda Azərbaycan şərab evinin açılması nəzərdə tutulub. Rusiyada bir sıra şəhərlərdə, Həştərxanda, Moskvada Azərbaycan ticarət evləri və şərab evləri, çay evlərinin açılması nəzərdə tutulub. Bundan başqa Azərbaycan şərabları Avropanın bir çox ölkələrinə, o cümlədən Qazaxıstan və Belarus bazarlarına da ixrac olunur.